Salamşaqlar, bu misillə 4-cü dam mərkəzindən satıqı, 8-ci sinif, deyim, Azərbaycan tarixi, test tapışıracaq. Bugünkü bölməmiz 6 variantdır. Gəlin, ilk sualdan başlayaq. Birinci sualda bizdən soruşulur. Xəritədə 1802-ci ildə Georgias müqaviləsində ələ keçirilmiş, iştirak etmiş Azərbaycan xanlıqları meyilli. Həm Georgias müqaviləsində iştirak etmiş xanlıqlar, hansı ki Quba xanlığı və Lənkəra xanlığı idi, hansı ki 6 və 10 nömrəlidir. Quba və Lənkəra. 6 virgül 10. İkinci, Gəncə xanlığı Rusiya tərəfindən işğalına aid xüsusiyyətləri müəyyən edir. Zavad xan və Gəncə hansı qəhrəmancasına mübarizə aparmışdılar? Hansı ki, bura aiddir. 1. Ruslarla Gəncələr arasında ilk döyüş Qurqobadlı ilə baş vermişdi. 2. Və Gəncə adının çəkilməsi qadağan edilmişdi. 4. Doğru cavabımız var burada 1, 2 və 4. Keçin 3-cüyə. 3-cüdə bizdən soruşulur. 1803-cü ilin yazında Ruslar Gürcü qoşunları ilə birlikdə hücuma başladılar. Onlar Cərbəlikən yerlə həzim qarşısında rastlaşdılar və Qanıq Alazan çayı sahilində döyüşdə baş verdi. Yəni döyüş baş verdi. Keçin 4-cüyə. Xanlıca azlığı meyilli. Cərbəlikən cəmaati ilə Rusiya arasında andlöftələ imzalandı. Gəncə xanlığı ləğv olundu, Bakı xanlığı ləğvi. İlə 1803, 1806 və 1804. Yəni qursaq olacaqsa 1, 3, 2. Keçən 5-ciyə Yer Venn diagramına uyğun bəndləri qeyd edin. 1, 2 və 3 verilib. Rusiya və İngil tərəfə gələndir və oxşar cəhətdən istəyir. Gəlin əvvəlcə A-ya baxın. Cənab Qaqaz barədə işğalcı planlarının olması. Bu, hər kisinə aiddir. Yəni, çizacaq A. Keçəyin B-yə. Qacar dövlətini öz müstəmləkəsində genişləndirmək uğrunda mübarizədə əhatə edirdi. Avrətə çevirdi. Bu, İngiltərə. B. Daha sonra C. Katlıq açarlığının birləşdirilməsi haqqında manifest qəbul edirdi. 2. 1-ə. Və sonra D. Qacar dövlətini yardım edirdi İngiltərə. Cavabımız var 1-ə C. 2-ə B-D. 3-ə də A. Keçəyin 6-cıya. Ağa Məhəmməd xan qazanan Şimali Azərbaycana 1-ci yürüş zamanı işğalının xanlıqlar hansı idi? İravan xanlığı 1796, Şama xanlığı 1797-ci illər. Yəni cavabımız var burada 2 və 3. 1-ci yürüş zamanı 2 və 3-cü xanlıqlar işğal olunmuşdu. Keçən 7-ci. Hansı qəncə sədə yaşamış elm xadimləri hansı idi? Əbdürrəzzaq bəy Dümbüli və ən sonuncu Hacı Zeynalabdin Şirvani idi. Keçən 8-ci. 18-ci əsrin 2-ci yarısında öz olmuş torpaq mülkiyyət formları hansı idi? Bura mülk, tiyul, vəqf, divan və icma idi. Keçən 9-cu. 18-ci əsrin 2-ci yarısında İpəkçinin Hüseyin Şəfiddi əraziləri müəyyən edin. Biz bura 9-cuda 1-ci Naxçıvanı, 2 Şəkini və Şamaxını misal göstərə bilərik. Yəni cavabımız olur 1, 2, 4. 10-cuya baxalım. Uyğunluğu müəyyən edindir. Qarabağ xanlığı. Mərkəzi Qacar ordusu tərəfindən 33 gün mühasirədə qaldı. Yəni Şuşa, yəni biri olur C. Bir az səliqəsiz oldu. Birə C. Lənkəran xanlığı. 2-yə olur cavab A. 1995-ci ildə Ağa Məhəmməd xan Qacar tərəfindən işğal olundu. Gəncə xanlığı isə Ağa Məhəmməd xan Qacarın tabi olmaq təklifinə müsbət cavab verdi. Çadırlar B variantı. 11-ci. 19-cu əsrin əvvəllərində İngiltərə Fransanın Cənubi Qafqazla münasibəti bağlı idi. Nə ilə? Doğru deyirsiniz. Rusiyanın bu ərazilə bağlı planlara mane olmaq siyasəti ilə. 11 olur A variantı. 12-ci. 1801-ci ilin manifestinə əsasən Şərqi Gürcüstanla birlikdə Rusiyaya qatılan tarixi Azərbaycan torpaqları hansılar idi? Doğru deyirsiniz. Şəmşəddil Pəmbək və Borçalı idi. 3-4-6. Bu Qazaq da vardı. 2-3-4-6. D variantı. 13-də D variantı. 12-də D variantı. 13. 1810-cu ildə üsyan baş vermişdi Qubada. Yəni təsadüfən 13-də D variantı. Keçən 14-cüyə. 1805-ci ilin mayın 14-ündə Kürəçayın qatı imzalanmışdı. Qarabağ, Şəkil, Şamaxı. Burada Qarabağ və Şamaxı var. Ona görə də cavab olur 3-4. A variantı. Keçən 15-ciyə. O mühəzə bizdən soruşulur. Şamax xanı Mustafa xan nə etmişdi? Doğru deyir, şəhələ.
15. de Şama xanım Mustafa Quba üsyanı zamanı Şeyx Əli xana yardım göstərmişdi. 16. Rusiya tərəfindən 1806-cı ildə işğal olunmuş xanlıqlar hansılar idi? Dərbənd, Bakı və Quba idi. 1806-cı ildə işğal olunmuşdur. Cavab A variantı. 17. 1812-ci ildə Sultan Budi xanlığına baş vermiş döyüşün nəticəsi nə idi? Doğru deyirsiniz. Bu döyüşün nəticəsi Abbas Mirzənin qoşunları Rus qoşunlarına ağır məğlubiyyətə uğratmışdı. Keçən 18-ci yə 1802-ci il Georges müqaviləsinin şərtləri hansılar idi? Cənab Xəzər ticarətin genişləndirilməsi nəzərdə tuturdu. Bəli. Xəzər dənizində cəmiyyətin inkişaf etdirilməsi nəzərdə tuturdu. Bəli. Və onu imzalayanlar öz xərclərindən Rusiya himayəsini qəbul edirdilər. Bəli. Keçən 19-cu yə Xuruncu acığı Meynəlinin Qazaq Şəmşətləri Borçaba Pəmbə Şərasının Rusiya tərkibində qatılması 1801-ci ilin 1801-ci ildə sonlarında Qacarlılar Ruslar arasında Qanıq çayı sahilində döyüşü 1803 İngiltərə Qacar dövləti arasında Ticaret müqayisəsi imzalanması 1801-ci il. Yəni cavabımız var burada 3, 1, 2. Keçən 20-ci yə Gəncə xanlığı Şəki xanlığı verilib 1, 2 yazaxın. Əsasını Cavad xan tərəfindən qoyulmuşdu. A. Heç birinə aid deyil. B. Birinci Rus Qacar müharibəsi tərəfindən işğal olunması Gəncə xanlığı 1804-cü ildə 1-ə B. Qarabağ xanlığının yürüş olunması Şəki xanlığından. Bayaq savaş kimi tarixə keçmişdi. 1747-ci ildə, 48-ci ildə Kürəkçə müqaviləsinin imzalanması Şəki xanlığına aiddir. 1805-ci ildə Fətəli Burqa elçilər heyəti göndərilmişdi. Bu da heç birinə aiddir. Cavab olur 1-ə B, 2-ə C-dir. Sağ olun uşaqlar, bu günlük bu qədər. Bu cür videonu davam edirsə, kanalı abunə olmağı, bildirim açmağı unutmayın. Gələn dərsdə görüşəndək.